Bitkiçilik sahəsinin inkişafı ilə bağlı ən vacib addımlardan biri istehsal sahələrinin, eləcə də ailə təsərrüfatlarının qida təhlükəsizliyi qeydiyyatına alınmasıdır. Gəlin qeydiyyatın üstünlükləri ilə ətraflı şəkildə tanış olaq. Qeydiyyata alınmış təsərrüfatlarda bitki xəstəlikləri və zərərvericilərin yayılmasının qarşısının alınması məqsədi ilə azad toxum və tinklərdən istifadə təşviq edilir. Eyni zamanda dövlət tərəfindən həmin obyektlərdə mütəmadi olaraq profilaktik tədbirlərin görülməsi məqsədi ilə müşahidə və monitorinqlər aparılır. Həmçinin təsərrüfat sahiblərinə bitki mühafizə vasitələrindən və gübrələrdən təhlükəsiz istifadəyə dair təlimlər keçirilir. Unutmayın ki, qeydiyyat yalnız qanunla tələb olunan bir addım deyil. Bu, həm də təsərrüfatların davamlı inkişafı, daha sağlam qida istehsalı və güclü bazar əlaqələrinin qurulması üçün mühüm vasitədir.